Mevzumuz üç tane intervalların sesten kurulması. Üç tane intervallarımız hansılardır? Artırılmış kvarta ve eskidilmiş minda. Gelin bakalım artırılmış kvarta intervalını. Sesten kurarken, demek bu intervallar artırılmış kvarta kurulur. Majorda, gammanın Majorda ve harmonik minorda gammanın dördüncü pilləsindən əmələ gəlir, yazaq. Dərhal not səhvinizi tən ortadan iki yerə bölürük və hər birini də iki yerə bölürük. Ümumilikdə dörd yerə tən bərabər dörd yerə bölmüş olur. Və hər yerdə yazırıq artırılmış kvarta. Çünki dörd tanalığa hər yerdə cibiz artırılmış kvartamız. Demək, əmələ gəlir qammanın dördüncü pilləsində. Məsələn, fa səsindən əgər biz götürsək, demək, fa dördüncü pillədirsə, birinci pilləni tapmaq üçün nə edirik? Dörd pillə düşürük. Fa, mi, re, do. Yəni, aşağı xalis kvarta düşərək, tanalıqları tapırıq, həm majör, həm minor tanalıqlarında olacaq. Dur, mol yazdım hərf işarələri ilə. Və fa-dan aşağı demək olacaq xalis kvarta do, majör, hərf işarələrinə yazırıq və do, minor ki, az yer tutsun. Artırılmış kvarta majörda, harmonik minorda natural artırılmış kvarta isə əmələ gəlir qammanın 6-cı pilləsində. İndi 6-cı pilləyə biz fa 6-cı pillə kimi baxmaq üçün biz yuxarı böyütürsə qalxırıq. Çünki bəmləşmiş 6-cı pillə və natural minorun 6-cı pilləsində məsafə, məsələn, do majorda la, bimol, do arasında məsafə böyütürsədir və la, bimol səsi do minorun öz-özlüyündə naçar işarələrindədir. Dominorun 3 işarəsi var, si bimol, mi bimol, la bimol və la bimol do yenə də böyük tırsat. Ona görə yenə majör, minor. Həm majorda, həm minorda qammanın 6-cı pilləsində əmələ gəlir. Demək, tanalıqları tapmaq üçün istənilən səslər, məsələn, do səsindən biz artırılmış kvarta qrup həll etməli isə do-dan tez 4 pillə düşürük, do, si, la, sol. Demək olacaq tanalıqlar sol majör, sol minor və do-dan 3 böyük tərsə qalxırıq, mi majör, mi minor. Demək olacaq sol majör, sol minor, mi majör, mi minor, do səsindən, amma fa səsindən aşağı xalis kvarta düşərsək olur do majör, do minor, yuxarı böyük tərsə qalxarsaq olar la majör, la minor. La majör, la minor. Və yenə də hərf adlarından yazdım. C-dur, C-mol, A-dur, A-mol. Gəlin, indi kvartamızı quraq. Fa-dan kvarta, fa-sölə, si. Öz-özlüyündə artırılmış kvarta alınır. Və buna görə də nə edirik? Bu fa-sini hər yerə yazırıq. Amma bir azca aralı yazırıq. Çünki ola bilər ki, qarşısına işarələr qoymalı olaq. Fa-sini yazdıq və bundan sonra nə edirik? Artırılmış intervallar bilirik ki, kənara həll olur. Buna görə kənara həll edirik. Fa, si. Kənara həll olanda olacaq mi, do. Fa bir dənə aşağı, si bir dənə yuxarı. Eyni bir şeyi hər yerdə yazırıq. Və bizə nə qaldı? Mən sizə ən asan, həm texniki cəhətdən səhv etmədən dəqiq, düzgün, dürüst yolumu yazdım. Baxsaq. Dördü də eyni bir şeydir. Nədir fərqi? Fərqi odur ki, do majorda heç bir işarə yoxdur. Bu olduğu kimi qalır, keçirik do minora. Do minorun harmonik halında bilirik ki, 7-ci pillə yarım tonzilləşir və bu notların qarşısında uşaqlar onu deyim ki, heç vaxt ziz, bimol, dobl, ziz, dobl, bimol səssiz zilləşdirib, bəmləşdirən işarələr qoya bilməliyik. Niyə qoya bilməliyik? Çünki bu artırılmış kvartalığından çıxacaq, kənarlaşacaq, yəni alınmayacaq artırılmış kvarta. Bura yalnız bir qar işarəsi qoyulacaq, qoyula bilər.
Çünki ton tərkibi dəyişməsin deyə, ton keyfiyyətinə toxunmayaq deyə. Yəni, zaten də bu öz-özlüyündə elə belə əmələ gələcək və dominonun işarələrini deyirik. Si bimol, mi bimol, la bimol. Amma harmonik halda olacaq si bikar, mi bimol və la notu da yoxdur. Ona görə keçirik üstündən digərlər. Gəlirik la majora. La majorda fa ola bilməz və dərhal bura bekar qoyuruq və izah edirik ki, bu niyə bekar olacaq? Çünki la majorun bu naturaldır. Natural 3 tan əmələ gəlir, burada harmonik 3 tan əmələ gəlir. Burada da harmonik 3 tan əmələ gəlir. Burada isə natural 3 tan əmələ gəlir. La majorda, harmonik halda, major ladında, harmonik halda 6-cı bilə yarım ton bəmləşir. Və fa diyez fabikar olur. Bu səbəbdən burada fabikar öz-özlüyündə olmalıdır. Fabikar. Si və mi, do, diyez. Niyə? Açar işarələrini sayırıq. Fa diyez, amma fa varsa diyez qoya bilməliyik. Diyez qoysa bu halis kvarta ya çevriləcək. Onda dərhal düşünürük ki, bəs nə oldu, nədir səbəb? Bəs nə qoymalıyıq bura? Bura ancaq bekar qoya bilərik. Bu da bir köməkdir bizə. Və niyə bekar qoyuruq? Çünki faciyiz qammanın, harmonik halda majör qammasının 6-cı pilləsi faciyiz. Yarım ton bəmləşərsə, fa bekar olacaq. Faciyiz yarım ton bəmləşir, bekar olur. Biz bilirik ki, diyiz bəmləşərsə olar bekar. Dubl diyiz. Bəmləşərdə olur diyiz. Diyiz bəmləşərdə olur bikar. Bikar bəmləşərsə olar bimol. Bimol bəmləşərsə olar dubl bimol. Biz bu qaydanı bilirik. Və eynən də zilləşmə qaydalarında dubl bimol zilləşərsə olar bimol. Bimol zilləşərsə olar bikar. Bikar zilləşərsə olar diyiz. Diyiz də zilləşərsə olar dubl diyiz. Və bəmləşmə zamanı da eynən dubl diyiz. Bəmləşərsə yarım ton olar diyiz, diyiz bəmləşərsə olar bikar, bikar bəmləşərsə olar bimol, bimol bəmləşərsə olar dubl bimol. Bax, ona görə də lə majorda, harmonik halda, qamman 6-cı pilləsi, yəni fa diyəsəsi yarım ton bəmləşir, olur fa bikar. Və öz-özlüyündə harmonik halda, bax, bu artırılmış kvarta əmələ gəlmiş olur. Biz səsdən vururuq, biz səslərdən bunu qurduq, amma tonallıqda bu öz-özünə əmələ gəlir. Burada da biz tonallığı təyin etdiyimizdən, tonallığı tapıb, tonallığı həll etdiyimizdən artıq biz yəni əsaslandırdıq fikrimizi ki, nəyə görə burada fabrikar olmalıdır. Demək, fa diyəz, do diyəz, sol diyəz. Bir ki, açar işarəsi var ilə majorun, doğrudur. Demək, ona görə də faciz əvəzinə dedik ki, 6-cı bilə yarım ton bəmləş olur. Fabrika, faciz, dociz və solda səsi yoxdur. Ona görə solciz işarəsini qoymaq. Gəldik, çatdıq, bura lə minor heç bir işarəsi yoxdur və eynən do majorun paraleli olduğundan birinci ilə axırıncı eyni olacaq. Fərq nədədir? Fərq ondadır ki, istənilən major qalmasının 4-cü pilləsi do majorda fa 4-cü pillədirsə, İstənilən paralel minorunda, paralel minor qammasının minorunun 6-cı pilləsinə bərabər olur. Yəni, majorun 4-cü pilləsi minorun, paralel minorunun 6-cı pilləsinə bərabər olur. Və bu səbəbdən də həm paralel olduğundan, həm natural halda olduğundan birinci və axırıncı eyni olacaq. Yəni, fa, si, mi, do-ya həll olur. Həm bu major üçündür, həm minor üçündür. Bəzən eşitməklə təyidə, bəzən görürsünüz ki, müəllimlər deyirlər ki, bu həll etdim, bu majora həll oldumu, bu minora həll oldumu? Əsla, yəni majora minora həll olmaq üçün ancaq biz harmonik hallara istinadən deyə bilərik. O da necə? Əgər burada eşitməklə təyidə, biz eşitdiysə, aşağı böyük sekunda hərəkət etdi. Fa, mi, bimol. Deməli, bu minora həll olmuş oldu. Mol. Əgər eşitdiysə, yuxarı səs, daha doğrusu, yuxarı aşağı fərq eləmə
Çünkü əskildirmiş klintədə bu yuxarı aşağısı yerini dəyişmiş olacaq. Yuxarı aşağıda olacaq, aşağı yuxarıda. Ama bir qayda var ki, minorda həll olan zaman aşağı böyük sekunda hərəkəti eşidiliksə, həll aşağı böyük sekundaya doğru hərəkət edirsə, bu minor tonallığında olacaq. Və əgər yuxarı böyük sekunda ya doğru hərəkət eşidiliksə, həll olan zaman, həllə aiddir bu. Bu demək olacaq, hansı tonallıqda? Bu olacaq majorda. Ancaq harmoniklara aiddir. Ama bəzən bunu çalırlar, hansı ki hər ikisi, hər iki tərəfdən kiçik sekunda məsafəsindədir. Kiçik sekunda. Biri aşağı kiçik sekundadır, biri yuxarı kiçik sekunda və müəllimlər sual verirlər eşitməklə təyin zaman ki, bunu çalırlar və bunu çalırlar, soruşurlar hansı majora, hansı minora. Amma bu, baxın, bu təkcə majorda deyil. Bu həm də minorda ola bilir. Ona görə belə bir sual doğru düzgün deyil. Əgər çalarlarsa majör minora həllini eşitməklə təyiddə soruşarlarsa yalnız bax budur. Aşağı böyük sekunda hərəkət edirsə minordadır, yuxarı böyük sekunda hərəkət edirsə demək bu majordadır. Bunun başqa bir yolu yoxdur. Mən eyni fasini çalım, həll edeyim, midoya və soruşum, bu majora mı həll oldu, ya minora mı? Bu qətiyyən doğru bir şey deyil. Çünki bu gördüyümüz kimi həm minorda ola bilər, həm majorda ola bilər. Amma bu, bəli, yalnız və yalnız minor, harmonik minorda olacaq. Bu bizim artırılmış kvartamız idi. Üç tonlu intervallar bildik ki, artırılmış kvarta və əskildirmiş klintadır. Gəlin baxaq, artırılmış kvarta ilə tanış olduq. İndi gəlin əskildirmiş klintaya baxaq. Əskildirmiş klintanı da yazaq asan olsun deyə bizə qavramaq üçün daha yaxşı rahat qavrayaq deyə həmişə nümunəni asan bir tonallıqlarda, asan bir səslərdən, yəni daha çox yadda qalan səslərdən edirik ki, nümunə beynimizə yaxşı həqiq olsun. Buna görə mən si səsi götürəcəm. Si-dən qururuq əskildirmiş kvintamızı. Si-dən sayırıq 5 günlə. Si, do, re, mi, fa. Qeyd etdik, fa səsini qura. Və eynən bölürük bunu 4 bərabər yerə. Hissəyə hanələrimizi ayırdıq. İndi nə edirik? Si fa-nı və zaten si fa bilirik ki fa və si səsləri xaric intervallarda istisna halı təşkil edir. Əgər digər səslərdən diyez versə diyez alınacaq, bemol versə xariclərdə. Bu yalnız xariclərə aiddir bu qanun, bu qayda. Diyez versə diyez alınacaq, bemol versə bemol alınacaq, dubl diyez versə dubl diyez səs alınacaq, dubl bemol səs versə dubl bemol səs alınacaq. Zaten yəni xalisin xalisi qanunu, qaydası budur. Amma ki, burada fa və si səsləri istisna təşkil edir. Fa və si səslərinə toxunarsaq, mütləq ton saymalıyıq. Si-dən fa diyez olmalıdır, amma si, fa öz-özlüyündə 3 tondur. 3 tondan ibarət olduğu üçün də 3 tonlu intervallardan biri olan əskildirilmiş kvinta öz-özünə si-dən fa-ya düşür. Və biz bunu 4 dəfə eyni bir şey yazırıq. Yenə də niyə yazırıq? Çünki burada məsafə saxlamadım, eyni yüksələrəm sonra xanəni. Amma siz not dəftərlərinizi yazanda mütləq biraz məsafə saxlayın. Çünki diyez bimol, diyez bimol yox, bikar işarələri əlavə edəcəksiniz notlarınızdan əvvəl. Ona görə, yəni alterasiya işarələri yazmaq üçün yer saxlayın. Demək, si, fa və həll olur. Bütün əskildirilmiş intervallar hara həll olur? Bildiyiniz kimi, daxilə həll olur və si, fa həll olur du, miyə və mən bu du, mini də yenə də hər yerdə yazıram. Bircə fərq nədir? Fərq odur ki, do. Bu fərq odur ki, əskildirilmiş kvinta natural majorda və harmonik minorda qammanın 7-ci pilləsində əmələ gəlir. Buna
natural, bu harmonik. Harmonik. Bu da harmonik olacak. Bu da natural. Harmonik majör, natural minor desek romanın ikinci pilləsində əmələ gəlir. Əskildirmiş kvinta. Niyə əskildirmiş deyirik? Çünki xalisdən əskilib. Tərəzidə nə deyirik? Deyirik, əskik gəldi. Nə qədər əski gəldi? Xalis kvinta 3 ton yarım olmalıdır. 3 ton yarımdır. 3 ton yarımdan yarım ton əskilib, qalıb 3 ton. Yerləşmədi buradan. Şifahi dedim, yazmağa vaxt etdim. Niyə? Demək, bu da xalis kvarta. Xalis kvarta isə neçə ton olmalıdır? 2 ton, bərabər də 2 ton yarıma. Bunun da üstünə yarım ton əlavə olunub, artıb. Və artırılmış kvint əmələ gəlir. Biz 3 tonları keçəndə bunu izah eləmişdim sizə. Xalis kvinti sadəcə indiyə də salaq, təkrarlayaq. 3 ton yarım olmalıdır xalis kvinti. Yarım ton çıxılmışıq, əsli qoymuşuq ona çəkidə və 3 ton qalıb. Ona görə bu artırılmış kvart və əskildirilmiş kvinta 3 tonlu intervallar adlanırlar. İndi gəlin, baxaq. Tanallıqları necə tapıraq? Həmişə natural majör və harmonik minorun 7-ci pilləsi 1-ci pillə ilə, yəni üst ton yuxarı ilə 2 sekunda məsafəsində olur. Ona görə yuxarı 2 sekunda qalxırıq majör minor. Si-dən yuxarı 1 pillə qalxırıq, yəni 2 sekunda do. Majör, C-dur, C-mol, do-minor olacaq və ikinci pillə kimi nə edirik? Bir böyük sekunda aşağı düşürük, yenə majör-minor. Böyük sekunda aşağı düşürük, bu olacaq majorda. Si-dən bir pillə aşağı, yəni böyük sekunda aşağı, konkret daha da ilkisə böyük sekunda aşağı olacaq la-major və la-minor. Təbii ki, baxacaqsınız ki, eyni tanallıqlardır, çünki biz dönmə intervallar götürdük. Elə səslər götürdük ki, fa-dan artırılmış kvarta əmələ gəlirsə, fa-dan artırılmış kvartamız si-yə düşürsə, si-dən də elə fa-ya düşəcək. Bir-birinin dönməsidir bu intervallar. Ona görə tanallıqlar da eyni oldu, yəni buna təcrübələnməli bir şey yoxdur burada. Do majorda heç bir işarə yoxdur, demək olduğu kimi doğrudu, keçirik növbətiyə. Do minorun neçə işarəsi var uşaqlar? 3 hansılardır? Si bimol, E bimol, L bimol, Si bimol. Aha, bura baxırıq, bimol qoya bilməliyik. Artıq biz bilirik ki, burada bir kar olmalıdır və harmonikal 7-ci pillənin zilləşməsi dərhal bizə Si bimol olduğunu deyir. Si bimol, Mi bimol və L bimol. L da yoxdur, açıq işarələrini yoxladıq. Bu tamamilə doğru keçirik, La majoru. La majorda fa bir kar olacaq harmonikalda, açar 3 açar işarəsi var, fa diyez, do diyezi yazırıq, sol diyez, o notu da yoxdur. Demək, bu da fa bir kar isə harmonikalına görə olacaq və bu da la minorda əskildirmiş kvintamız. Və bu zaman, həll olan zaman yenə də bayaq dediyim bax bu, fa, həll oldu. Mi bimolə yenə də aşağı böyük sekunda düşmüş oldu. Burada isə si, do diyez. Yenə də yuxarı böyük sekunda qalxmış oldu. Yalnız bu harmonik halda olan harmonik üç tonları çalmaqla bu majorda və yaxud minorda olduğunu soruşmaq olar. İstər artırılmış kvarta da olsun, istəyir, əskildirilmiş kvinta da olsun. Eyni bir şeydir. Belə. Aydın oldu mu uşaqlar?